Amiyasanlar, aziz oyun sevenler, mən Əli Məhərrəmov yeni bir video ilə qarşınızdayım. Hal-hazırda saat 1-in yarısıdır və mən gecə-gecə qorxu oyunu işlədim. Peşman olacağım bir şey ola bilər. Görək nə vəziyyət. Oyun haqqında heç bir məlumatım yoxdur. Onu deyim bilmir. Və çox qorxuram hal-hazırda, çünki mən normalda belə oyunlar oynamamışam, oynamıram da. Və oyunda nə etmək lazımdır, onu da bilmirəm. Heç kimi öyrədim mən bu oyunu. Saat biri yarısıdır. Yox! Mən bilirəm, bir zibil var bu iş üçün. Rətdə ol. Yox, mahnı, gedmə, mahnı. Mən neyinə mən? Buradan qaçmalıyıq. Qaçmalıyıq buradan. Yəqin ki qaçmalıyıq, yəqin ki. Soçuman ki. Ay Allah, mənə lazım idi bu. Mən nə qələt elədim, bir dənə cəsarət göstərdim, dedim bir qorxu oyun çəkim, kanalda neçə vaxtı yoxdur. Mən də ona görə dedim bir çəkim görək nə olur. Neçə vaxt qorxu oyun. Aa, bu yaxşı, çox yaxşı. Oyun qəlbə qatmış deyirəm. Yox. Nəsə var, bu işdə yəsəz zibil var. Nə belə rahatlaşdıracaq, axırda bir dəmə hoqqa verəcək. Qurba olmay Allah, lazım deyil mənə. Yazıqam mən. Bir zibil deyilədim, bir qələf deyilədim. Otaq 19-dayım, sağ həmişə yaxşı deyil. Minecraft yatağını arda tapın. Qapının səsi də dəyişdi. Allah, bu nətər o idi? Yox, mahnı gedmə! Mahnı gəl bura. Lazım deyil, lazım. Mahnı. Ay, daha gəlmir qapına. Mahnı. Mahnı. Otaq 27. Oyunda nəyə inəmək lazımdır? İnanın, bir fikrim yoxdur. Nə saxtar, hamı nə axtar? Ha! Qorxduğum şeyə bax, ay Allah. Nəsə gəlir, nəsə gəlir! Sən nəsə gəlir? Nəsə gəlir, Allah nəsə gəlir? Oyun megabayt yeri tuturdu. Mən bilirəm ki, bu oyunda nəsə yüksək qrafikalı bir zibil var. Ota 35 rücəyə.
En şeyden korkuyorum. Kardeş bu otağlar niye kırmızı yap? Eşidir ses sesi. Kardeş canım ya. Ödüyor. Hayalların için karanlıktan kaçmak için hayal eləyə bilmədim. Sənin ruhun artık bir ne bileyim ne diyor da o kadar incisidir. Mən çox abartmışam deyəsən. Mən çox abartdım deyəsən. Yani o kadar bir şey yok olur. Jumpscare değil, oyun altında jumpscare kesiyor. Ben ömür çok bir kere zilde düştüm. Shift'ten sürekli gaz. Ya, benim adım Spooky değil. Aha, sensin. And this is my home. Benim evimdir. Can you, humble player, make it through a thousand rooms? Can you find the path to the end? Binlerle otağı tapabilirsen. Anyway, just go. Şey, like it. Yo, bir defa olur. Bir korku morku yoktu. Ben neden korkmuşum ki? Şunu başımı. Korktuğum şeye utanam, özüm bak. Yardıma düşündüm. Ha, shift'i öğrenmişim hoca. Böyle basırsan doğursan üstüne. Oyunu asıp bad bak düzeldi. Ben de baktım. Valla ben de bilmiyorum ne oynuyoruz bu değil mi diye şöyle yine birazcık. Oyunu kodlayanım var yokuna. Ya, məqsəd nə qədər otaq gəzdin, gəzdindir yani. Qorxmadan nə qədər gəzdin teması. Məqsəd buymuş. Görəm mən nə vaxta qədər gedəcəm. Bu arkamızda düşen bir de edit var idi baya. Ben onda shift düğmesine de keşf edememiştim. Neçeniz otağda 44. Özüm ölüm riski çıxırdı ya yani oyunun adı jumpscare'dı.
Arkadan da bir ses. Ha. Keep a little pep in your step. Ha, elinizi de yüce. Bir kaç işaresi koyuplar. Lifti bu. Bu lift de gitene. Ha. Elini keçdi. Esas o da elini keçdi. Sen de kuzu keçsen hörümçey mi olacaksın? Büyüyüp de hörümçey olacaksın. Oyuncu sıkmaya başladı. Bayağı korktuğum şey yüreğimi sıkmaya. Hakikaten ya, ben çok bir başlılık. Diyor ki etrafa bakmalısın. Ya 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 ya, şu oyun çeşitsiz olmalı. Otak 62. Yoldan gelmiş. Canım az kaldı. Son sokalar. Shift niye işlemişsen? Var yok. Su. Söylüyorsan ben de mesela alırsan. Hopşim video buna kadardı. Mende yüreği soldan ucu sağa keçdi. Belə tanınmayan mini free to play qorxu oyunlarını çəkəcəm əgər istəsəz. Belə şeydə, konseptdə, belə tərzdə. Əgər istəsəz, bunun üçün videonu bəyənin. Bəyənlərdən görür ki, bəyənirsiniz, mən də davamını gətirim. Belə, kanala abunə etsəz, aşağıdan abunə olun, əziz dostlar. Dəstək olun kanalımıza. Sağ olun, özünüzə yaxşı baxın, öpürəm hamınızı. Can sağlıq, salamat olun. Sağ olun.